Bir ata kimi övladınıza bu sahədə dəstəyiniz olub? Olub, əlbəttə dəstəyimdə atadır. Bu da dəstəksiz ümumiyyətlə qeyri-mümkündür, bunu hamı bilir. Parlament üzvlərinə məmurların təsir mexanizmi necə olur? Bazarda bu insançılığı aradan qaldırmaq elə insanlarla, elə vəzifəli şəxslərlə bağlıdır ki, bir qədər problemlidir. Məmurlar sizcə ən çox hansı sahələrə təsir edir? Oliqarx məmurlar nədir? Salam, hər vaxtınız xeyirli olsun. Üzbəüz verilişinə baxırsınız. Qonağımız deputat Vahid Əhmədovdur. Vahid mən xoş gördük sizi. Çox sağ olun, minnətdarım. Parlamentdə kəskin çıxışlarınızla seçilirsiniz. İncimirlər sizdən. Yox, kəskin çıxışlar deyəndə həqiqəti deyirəm. Burada nə var? İncimək elə bir incimək olmamalıdır. Çünki mənim hamı ilə normal münasibətlərim var. Amma mən əsas parlamentdə elə məsələləri qaldırıram ki, birbaşa temasla onu həll etmək mümkündür, olmur. Mənim bütün nazirlərlə, komitə sədrlərlə, hükümət üzvlərimlə çox sıx əlaqələrim var. Telefonda danışırıq, görüşürük, məsələləri həll edirik. Amma bu məsələ, bəzi məsələlər var ki, qlobal məsələdir. O məsələləri həll etmək üçün olur parlamentdə çıxış edirəm ki, o məsələ diqqət daha böyük olsun. Son çıxışınızda Quba yolundan bağlı fikriniz oldu və kifayət qədər də açıq fikir idi. Azərbaycan Avtomobil Yolları Agentliyi tərəfindən, Dövlət Agentliyi tərəfindən yol çəkilir. Siz də vurguladınız ki, pullu yol var. Amma bugün o yolun çəkilməyi, əslində bu biri hazır ki, bərbat vəziyyətdə olan yolun düzəldilməməsi, məhz pullu yoldan istifadəyə meylin artırılması kimi qiymətləndirilə bilərmi? Ümumiyyətlə, bu ödənişli yolla əlaqədar olaraq biz xüsusi qanun qəbul etmişik. Bu qanuna uyğun olaraq ödənişli yol o vaxt istifadəyə verilir ki, alternativ yol da həmin səviyyədə olsun, yəni eyni səviyyədə keyfiyyəti olsun. Ona görə də əgər hətta ödənişli yol istifadəyə veriləcəksə, ilk olaraq onu deyim ki, bu ödənişli yol Bakı-Quba yolunu əvəz etmir. O yalnız onun müəyyən hissəsini, çünki bu Sumqayıtdan biraz keçəndən sonra çıxır o yol dəniz kənarı tərəfə və oradan birbaşa Xaçmaz və oradan da SDK-ya, yəni Rusiyanın sərhəddə gedir. Ona görə də bu yolun düzəldirilməsi vacibdir. Bakı-Quba yolunun düzəldirilməsi vacibdir. Ona görə də mən cənab baş nazirdən xahiş edim ki, onun təmiri ilə əlaqədar vəsait ayrılsın. İkincisi də inandırın mənə, indi Qubadır, Xaçmazdır, Dəvəkidir, sonra deməli Qusardır. Bunlar hamısı turizm zonalardır. Kifayət qədər yayda, yazda insanlar oraya gedib gələr, turistlər gedib gəlirlər. O yola bir dəfə gedən insan ikinci dəfə getmək istəmir. Çünki mütləq orada gələndən sonra avtomobili təmirə qoymalısa. Kifayət qədər bərbat vəziyyətdir. Ona görə də o yolun ümumiyyətlə təmir olunması, istifadə verilməsi çox vacibdir, əhəmiyyət kəsb edən. Mən deyərdim ki, daha strateji bir məsələdir. Vurğuladınız ki, bəzi məsələləri həll etmək üçün məcbur oluruq cənab prezidentə məruz eləyək. Yəni, bu məsələdə hansı məsələ ilə bağlı məsələ məruz eləmək olunursunuz, məcbur olunursunuz cənab prezidentə? Cənab prezident belə məsələlərdə çox diqqətlidir. Məsəl üçün, siz bilirsiniz də, bu yaxınlarda dekabr ayında biz Quba-Qonaqkənd yolunun istifadəyə verilməsində cənab prezident gəldi, Qonaqkənddə açılışda iştirak edir və s. O yolun çəkilişini, misal üçün, mən çox yazmışdım, çox elə cənab İlham Əliyevdən qabaq da müraciətlərim olmuşdu. O yolun çəkilişinə 92-ci ildə başlanılmışdı, amma sonra dayandı eləmədi. Amma cənab prezident Qubada olanda bir neçə dəfə görüşlərdə zaddı, mən ondan xahişlə demək ki, bu yolun çəkilişində. O söz verdi ki, dedi, narahat olma, bu yol çəkiləcək və sonra bir yerdə gedib o yolun açılışında iştirak edəcək. Yəni, belə məsələlərdə o həddən artıq diqqət edir. Amma belə baxanda bu məsələlər faktiki hökumətin məsələlərdir. Hökumət üzvləri, ora cavabdə olan şəxslər bu məsələləri həll etməlidir. Yəni, hökumətin üzvləri hansı ki, bu məsələyə aiddir, bu məsələni həll etməlidir. Riski gedmək istəmirlər, öz üzərinə məsuliyyət götürmək istəmirlər. Amma bu, hökumət ondan ötürüdür. Bütün məsələləri biz cənab prezidentə müraciət edə bilmərik ki, onun bu da xarici siyasətdə o qədər problem var ki, bütün dünyada, dünya düzəni dəyişir, bunun nə əlaqədar. O elə, mən sizə açıqın deyim ki, çox uğurla bu siyasətə aparır və dünənki görüşlə bir daha onu təsdiq elədi, Brüsseldə olan görüş. Sizin çıxışlarınızı izləyirəm və insarçılıqla bağlı istəyirəm danışım. Çox zaman bu məsələlərdə bəzi məmurları qınayırsınız ki, bizneslə məşğul olmaları Azərbaycanda insarçılığın aradan qaldırılmasına mane olur. Yenə varmı, davam edilmi bu proses? Yox, insarçılıq heç vaxt götürülməyib ki, elə var, əlbəttə var. Amma indi bizim
Biz onu tələb edirik, nə mənalıdır? Mən deyirəm ki, Azərbaycanda rəqabət məcəlləsi var, o qəbul olunmalıdır. Bu məcəllə təxminən bir 13-14 il bundan qabaq Milli Məclisdə müzakirə olunub. Biz onu iki oxunuşdan da keçirtmişdik. Amma sonra müəyyən qüvvələr, hansı ki o insarçı qüvvələr, vəzifədədirlər və s. yüksək vəzifə tuturlar, o qanunu qəbul etməyə qoymadılar. Bəli, üzr istəyirəm. Siz parlamentdə çalışırsınız. Parlament üzvlərinə məmurların təsir mexanizmi necə olur ki, o qanunlar? Təsir mexanizmi elə deyil, axı qanun gəlir çıxarılsın müzakirəyə ki, biz onu müzakirə edirik. Bəli. Məsəl üçün bəzi qanun var ki, biz onu yazırıq veririk. Məsəl üçün mən nə Əli Məsimli reklam haqqında qanunu yazdıq, onu Milli Məclisdən də keçirdik, hökumətlə də razılaşdıq və s. Sonra bir qanun da yazdıq Əli Məsimli ilə bir yerdə. Deməli, təhsil kriterinə əlaqədar qanun layihəsi, amma cənab prezident çox sağ olsun ki, bəli, fərman imzaladı, xüsusi fond yaratdı. İndi o iş, deməli, təhsil naziri tərəfindən yüksək səviyyədə həyata keçirilir. Ona görə də bu qanun. Yəni, iki oxunuşda keçmişdi, qəbul olmağa imkan yaranmadı. Amma hökumətin keçən il hesabat iclasında mən yenə də cənab baş nazirə müraciətlədim. Dedim ki, Azərbaycanın daxili bazarında müəyyən problemlər var. Haqlı rəqabət yoxdur, haqsız rəqabət kifayət qədərdir. İnsanlar xaricdən mal gətirəndə müəyyən problemlərlə üzləşirlər və s. Ona görə də mən sizdən xahiş edirəm ki, rəqabət məcəlləsini Milli Məclisdə hazırlayıb təqdim edəsiniz. Çox sağ olsun, mən ona minnətdarımı altıb bildirmişəm bunun əlaqədar olaraq. Bu məcəllə hazırlanıb, məcəllənin bir necə deyirlər, nüsxəsi də məndədir, buradadır. Oxumuşam onu. Çox yaxşı məcəllədir, yaxşı qanundur. Bu məcəllənin qəbul edilməsi insarçılığın, mən deyərdim ki, aradan qaldırmasına kifayət qədər kömək edəcək. Çünki orada xüsusi bir rəqabət orqanı yaradılacaq. Biz istəyirik ki, o orqan birbaşa cənab prezidentə tabi olsun. Yəni, ona bütün məlumatları versin. Çünki bazarda bu insarçılığı aradan qaldırmaq elə insanlarla, elə vəzifəli şəxslərlə bağlıdır ki, bir qədər problemlidir. Yəni, o məcəllənin qəbul edilməsi həm qiymət siyasətində öz təsirini göstərəcək. Yəni, insarçılıq olmasa qiymətdə müəyyən stabilləşmələr əmələ gələcək, həm də ki, insarçılığı aradan qaldıracaq. Yəni, bu çox əhəmiyyətli bir məcəllədir. Ona görə də bu, belə bir vəziyyətdə də onu mən məlumat verdim, seki biləsiniz. Məmurlar sizcə ən çox hansı sahələrə təsir edirlər? Yəni, himayədarlıq elədikləri sahələr olaraq sizi narahat edən hansı sahələr var? İndi burada o da sadalmaq mümkün deyil. Mən bayaq sizə də danışım, köməkçimə deyirəm ki, ümumiyyətlə, Azərbaycan dövləti güclü dövlət, böyük dövlət. Bu, Azərbaycandakı neft-qaz ixracı həyata keçirdi. Rəhmətli ki, Heydər Əliyevin vaxtından da, arxasınca da İlham Əliyev bu proyekti, qlobal proyektləri həyata keçirilir. Azərbaycanda kifayətlər maliyyə axını başladı və kifayətlər. Amma bundan da istifadə edən insanlar oldu. Əmin alqaqlar, hansı ki, indi müəyyən bazarda insarçılığı... Aliqaq məmurlar nəzərdə. Bəli, başqa aliqaq. O olan məmurlar da, mən bir dəfə bir nazirlə söhbət edirdim. O qayıtdı, dedi ki, ay Vahid müəllim, adını çəkmək istəmirəm. Dedim, Vahid müəllim, heç bir deməli bu sahibkar dövlət büdcəsi olmasa, deməli, necə deyərlər, sahibkar kimi fəaliyyət göstərə bilməz. Yəni, bu vəsaitlər əsasən orada dövlət büdcəsindən müəyyən uğurluqlar və s. nəticəsində həyata keçirildi. İndi çox şükür olsun ki, bunun qarşısı müəyyən qədər alınıb, kadrlar dəyişilib, təzə cavan kadrlar gəlir və s. Amma yenə deyirəm də, indi var o qruplar, biri misal üçün kənd sərfatı əlaqədar sahəyə baxır, biri nə bilim avtomobilə baxır, biri digərinə və s. Yəni bu var, hələlik var, amma yavaş-yavaş bu da aradan götürülür, bu da aradan qaldırılır. Müəyyən vaxt lazımdır ki, bu gəlib öz yerini tapsın. Onu deyirəm, yəni o qədər oğurluqlar olub ki, indi baxıram, kimləri həbsləyirlər, onların nə əmlakları üzə çıxır. Özdə əmlakları çox Azərbaycanda deyil, çox təəssüf. Yəni, sən əgər Azərbaycan vətəndaşlarsa, hətta kifayət qədər vəsaitin varsa, bu vəsaiti Azərbaycana qoydu, iş yeri aç, Azərbaycan üçün şərait aç, zavoddan, fabrikdən, kənd sərfatı, fermer sərfatından və s. Amma baxırım, hamısı xaricdə qoyurlar. Yəni, adicə bir baxırsan, nazir mavini ya idarə rəisi kifayət qədər xaricdə əmlakları üzə çıxır. Bəlkə narahatdır ki, həbs olunanda əlindən alacaqlar, fikirləşir, xaricdə olanda ala bilməyəcəklər. Xaricdə olanda nə ala bilmirlər? Bu böyük problemdir. Dünya bu dəqiqə elədir ki, internet dünyasıdır, heç gizli də heç də eləmək mümkün deyil. Özdə çox, mən indi misal üçün çox biz tələb edirik ki,
maliyyə amnistiyası olsun, əmlak amnistiyası olsun. Yəni zaten bunu eləyiblər. Yəni bəlkə siz demişsiniz, maliyyə amnistiyası tətbiq eləyib nəsə əldə eləmək olar. Mən deyirəm də, yəni bu insanlar başa ikinci də aparıb xaricdə əmlak qoyur, mal qoyur. Fikir verirsiniz bir neçə deməli biznesmenlərin xaricdə əmlakın da onun maliyyəsini həbslədilər, həbs qoydular İngiltərədə, digər dövlətlərdə və s. Bu əmlak elə qoy qalsın Azərbaycanda da. Tik zavodu, bu fabriki işlət, vergiyi ver, rahat da nəfəs al da, nə problem. O amnistiya olsa, misal üçün, onlar öz vəsaitlərini gətirə bilərlər. Biz qanun qəbul etməliyik, amma qanunda göstərməlidir ki, o vəsait yalnız deməli, istehsal sahələrinin yaradılmasına, turizmə və s. Amma digər tərəfə terrorizmdir, narkotikadır, o sahələrə isə o vəsait istifadə oluna bilməz. Bir sıra MDB dövlətlərində belə qanunlar qəbul edilib artıq işləyir. Kənd təsərrüfatı ilə bağlı istəyirdim sizdən soruşum. Yeniliklər var, dəyişiklik var, kadr siyasətində dəyişiklik var. Necə hesab edirsiniz? Şəffaflıq təmin oluna bilibmi və o işlək əhali ki var, böyük bir faiz təşkil edir kənd təsərrüfatı sayəsində. İstədiyini nail ola bildimi ki? 42%-ə yaxın kənd təsərrüfatı. Bu insanların əvvəl çəkdikləri əziyyət indi müqayisədə necə hesab edirsiniz? Yox, mən sizə deyim, ümumiyyətlə kənd təsərrüfatı nazirliyində son vaxtlarda çox irəliləyişlər böyüdü. Biz bunu nədən istəyirik? İxraca baxanda, məhsul ixracına baxanda biz fikir veririk ki, Azərbaycanda həm kənd təsərrüfatında son təxminən 4-5 ildə məhsulun istehsalı artıb, həm də ixracın miqdarı artıb. Nazir də cavan nazirdir, İnam Kərimov, yəqin tanıyırsınız əvvəl. Bəli, bəli. Kifayət qədər təcrübəsi olmasa da başqa sahədən, amma medicir kimi yanında olan insanlarla və s. müəyyən işlər görürlər. Amma kənd təsərrüfatının problemi böyük qalmaqdadır. Əgər ciddi problem su problemidir. Çünki biz kənd təsərrüfatında çalışan fermer məşğul olan insanları suna təmin edə bilmirik. Yəni, melorasiya, su təsərrüfatı indi agentlik işləyir bunun əlaqədar olaraq. Bu da necə deyirlər, müəyyən qədər ümumiyyətlə su çatışmazlığı olduğu üçün problem var. İndi yaxşıdır ki, biz o əraziləri işğaldan azad elədik cənab prezidentin səyi nəticəsində və onun inadkarlığı qurduğu planlar nəticəsində. İndi orada da su qovşanda su ambarı var. Su resurslarımız artıq. Su resurslarımız artıq artmağa başlayır. Yəni ki, ondan da o ərazidə istifadə olunacaq. İndi artıq mən baxıram, Kənd Təsərrüfat Nazirliyi işğaldan azad olmuş ərazilərdə artıq taxıl istehsalına başlayıblar. Üzüm istehsalı orada gedir və s. Yəni bu ərazilərin təxminən o istifadədən işğaldan azad olmuş ərazilərdə 1 milyon hektara yaxın istifadə olunmamış torpaq sahəsi var. Yadınıza gəlirsə, bir dəfə cənab prezident dedi ki, Ermənistan taxılının təxminən 60%-ni həmin ərazidən götürür. Bəli, bəli. İndi onu biz götürəcəyik artıq. Bu da əlavə necədə gəlir mənməkdir. Bank sektoru ilə bağlı istəyərdim sizin bir qısa fikrinizi alıb, kredit problemi var. Mən sizə deyim, bank sektoru ilə bağlı biz yüksək nailiyyətə nail ola bilməmişik. Bankda nədir? Bank, ümumiyyətlə baxın da, indi bankın gəlirləri haradan gəlir? Bankın gəlirləri sənin mənim qoyduğunuz depozitlərdir, əmanətdir. Sonra ola bilər mərkəzi bank, mərkəzləşdirilmiş şəkildə müəyyən vəsait verir banklara, o da çox verir. Bir də ki, bəzi banklar var ki, xarici dövlətlərinə, xarici maliyyə firmalarına müəyyən əlaqələr var, oradan müəyyən vəsait alınır. Amma 80% məhz bizim qoyduğumuz əmanətlərdir. Bizim qoyduğumuz əmanətlər nəticəsində bank öz portfelini formalaşdırır, oradan da müəyyən kreditlər verir. Azərbaycanda kredit faizi çox yüksəkdir, həddən artıq yüksəkdir. Ona görə də bilirsiniz, mən baxıram, müraciətlər bizə kifayət qədərdir. Misal üçün, Azərbaycanın elə bir bölgəsi, elə bir rayonu yoxdur, mən oradan müraciət almıyorum. Yəni, insanların müraciətləri kifayət qədərdir. Ona görə də kredit faizi yüksək olduğu üçün o faizi sonradan ödəyə bilmirlər, əziyyət çəkirlər. Onu da əsaslandırırlar ki, biz əmanəti haradasa 10-12% götürdüyümüz üçün, üstünə də gəlirlərimizi və s. xərclərimizi qoyuruq, haradasa çıxır 17-18, gəlib 20%-ə çıxır. 20% kredit çox yüksəkdir. Kənd təsərrüfatı sayəsində xüsusilə çox aşağı faizlə kreditlər vermək lazımdır. Bir son sualım olacaq. Övladlarınızla bağlı. Övladlarınız hüquq sahəsində çalışırlar. Bəli, mənim bir oğlum, bir qızım var. İkisi də hüquqşünasdır. Deməli, 5 nəvəm var, qızımdan 3 nəvəm, oğlumdan da 2 nəvəm. Oğlum hal-hazırda hüquq sistemində işləyir, çalışır. Qaradağ rayonunda prokuror olmalı. Bəli, Qaradağ rayonunda prokurordur. O da, mən sizə açıqın deyim, elə mənim kimi xasiyyətdə bir adamdır, sərtdir. Ümumiyyətlə,
O kadar da çirkin əməllərlə arası yoxdur, o şeyler sevim. Ama bir ata kimi övladınıza bu sahədə dəstəyiniz olub? Olub, əlbəttə dəstəyimdə atılır. Bu da dəstəksiz ümumiyyətlə qeyri-mümkündür, bunu hamı bilir. Baydan təşəkkür edirəm. Qısa, konkret, lakonik müsahibədə bizə dəstək olduğunuz üçün və çox səmimi cavablarınıza görə minnətdarlığımı bildirmək istəyirəm. Mən də sizə Baku TV-yə özlərin minnətdarlığımı bildirirəm. İşinizdə uğurlar, can sağlığı. Azərbaycan dövlətinin müstəqilliyinin əbədi və daimi olması üçün bu işdə sizə uğurlar arz edirəm. Çox sağ olun, minnətdaram. Hörmətli tamaşaçılar, biz parlamentdə hər zaman açıq sözlü və fikirləri ilə seçilən millət vəkili Vahid Əhmədovla bir görüş, bir üzbəüz söhbət elədik. Hər halda məncə ürəyinizdə olan müəyyən sualların cavabını da ala bildiniz. Təşəkkür edirəm, diqqətinizə görə sağ olun.